Bu adın sahibi dünyanı qoyub heyrətdə. Bu adın sahibi dünyanı qoyub heyrətdə. Bu adın sahibi bənzərsiz olub ismətdə. Bu adın sahibi Həzrət Əlinin qeyrətidir. Bu adın sahibi bir güldür, bitib cənnətdə. Ağlayır dərdli ürəklər bu adın sahibinə. Hamı bir ehtiram eylər bu adın sahibinə. Bugün əyyam xanım Fatimədür hər yerdə. Ağlayır göydə mələklər bu adın sahibinə. Bu adın sahibi kimdir? Belə tərif kimədir? Bu adın sahibi əlbəttə xanım Fatimədir. Belə bir varlığı gəzdirmi belə ruhi zəmin? Belə bir varlığı gəzdirmi belə ruhi zəmin? Yetişib xidmətinə daima Cibrili əmin. Yaralı sinəsinə şiyələrin canı fəda. O ürəkdə daşıyıb məzlum əlinin sitəmin. Özü məzlumədir, məzlum balası möhsündür. Allahın şiiri coşub nərə çəkən bir gündür. Özü başsağlığı verdi özünə, tək qaldı. Gecə dəfn eylədi, qəbri hələ də gizlindi. Gənci əsrar elə, hikmətdə xanım Fatimədir. Leylətül qədr özü nisbətdə xanım Fatimədir. O müqəddəs iki dünyanın ən üstün qadını dilimin zikrinə çeviribdi dəmadəm adını. Ona çox zülm elədiniz, sanmısınız hər şey bitdi. O qiyamət gününə saxlayıb öz fəryadını. Bir hədis var, bunu yəqin ki hamı bilmiş olar. Bu hədis qəlbimizi bəlkə isindirmiş olar. Onu kim incidə Allahı qəzəbləndirmiş, kim sevindirdisə Allahı sevindirmiş olar. Bu məqam sahibi xilqətdə xanım Fatimədir. Bir canı ilə min əziyyətdə xanım Fatimədir. Bu xanımdır Rəsulullahın ürəyinin parası. Bu xanımdır Rəsulullahın ürəyinin parası. Bu xanım məzlum əlinin iki gözünün qarası. Bu xanım haqqı əzilmiş Həsənəyinin anası. Bu xanım Zeynəb-i Kübranın ən ağır yarası. Bu xanım xəlq olunan gündən elə alimədir. Hurilər üçün qapısında o kəsin xadimədir. Bu xanım şəninə bir surə gələn varlıqdır. Bu işin əhli bilər ki, bu işarət kimədir. De görüm, kim bu kəramətdə xanım Fatimədir? Buna layiq elə əlbəttə xanım Fatimədir. O ki dünyaya da neymətdir, həmi ahirətə. O ki dünyaya da neymətdir, həmi ahirətə. Kim təvəssül qıla bilsə, yetişər afiyyətə. Cəmi 18 il ömründə elə iş gördü, qoydu heyrətdə bütün aləmi bu aqibətə. O salıb
nurunu her halde həqiqət yoluna. Fəzli bir fəzli qatıbdır o fəzilət yoluna. Dini Allah ki vilayət mən edibdir kamil, o da can qurban edibdirsə vilayət yoluna. Deməli, din də həqiqətdə xanım Fatimədir. Bu şərafətdə, fəzilətdə xanım Fatimədir. Sən səbuhi, nə desən şəni üçün azdır onun. Sən səbuhi, nə desən şəni üçün azdır onun. Ruhu cəzb eyləyən ismindəki ecazdır onun. Şərhə yox halcət, onun ismi əgər Fatiməsə, o demək ki, adı idraka sığışmazdır onun. Ömrünü Heydər-i Kərrarın o gül yaz eləyir. Ömrünü Heydər-i Kərrarın o gül yaz eləyib, əməli ilə mələkuta belə pərvaz eləyib. Atası Ümmi Əbiha buyurub şənində, şəni alisi ilə cənnətə də naz eləyib, çün qoyan cənnəti həsrətdə xanım Fatimədir. Elə cənnətdəki cənnətdə xanım Fatimədir. Elə cənnətdəki cənnətdə xanım Fatimədir.